içecek içmek için kanımız. Akşam. Buyurun kardeş, ne lazım? Kardeş, sizde mərci supu var. Bəli, var. Kardeş, qiyməti necə yəni? 2 manatdır kardeş. Kardeş, pulum azdır, 1 manatlıq elə. Tamam, boş qal, yarımcıq elə. Gəl. Həyatsızlar gəlib laf burnun üstə edir. Hər gecə bir kiletir qan onlara azdır edir. Evə xam gəlsə onun üstə cumar ağca qanat, ağca qanat mərdim ağır. Nədə, milçək? Axsan! Eşdirəm, buyurun. Axsan qadan alım, bu nədə, yemək içindən milçək çıxır. Qadan alım, sən bir matuq su piysən, içindən məsmə olir, qızılca çıxar su.